Koy dursunlar da evə. Qubada əhalini narahat edən məsələlərdən biri də sahibsiz itlərlə bağlıdır. Belə ki, əvvəllər daha çox sakit və şəhərdən kənar məkanlarda rast gəlinən sahibsiz itlər son dövrlərdə daha çox istirahət parklarını, belə demək mümkünsə, zəbt ediblər və nəticədə əhaliyə hücum etməklə ziyan vurmaqda davam edirlər. Görüntülər Quba şəhərinin mərkəzində yerləşən Meydan İstirahət Parkındandır. Göründüyü kimi, sakinlər nəinki parkda gəzə bilmir, hətta ətrafından belə keçməyə qorxurlar. Sahibsiz itlər vaksinasiya olunmadığı üçün quduzluq xəstəliyinin də əsas daşıyıcılarıdır. Elə sakinlərin ən böyük narahatlığı da məhz bu xəstəliyin yayılması ilə bağlıdır. Park içində nəinki park, hara gidəsən qabağıma çıxırlar sürünə. Balaca böyük bilmirlər, hücum edirlər adamlara, neçəsin qapıb. İnandırım sizi ki, gecə hava qaraldı, itlər deyir ki, şəhər bizimdir. Vəssalam, ağası bizox. Hə. Hələ bir dəfə məcumi də qapıb. Qoşum var, məndən də yaşlıdır, o da qapıb. İnsanlar parka gəlməkdə çətinlik çəkir, uşaqların üstünə qaçırlar, qorxurlar uşaqlar. Yəni, hər cür ziyan yetirə bilər insanlara. Hətta bir neçə dəfə olub, yəni üstünə qaçıblar, tutublar. Quduzlaşma gedir, bu da məncə mənfi təsir göstərir. İndi də arxamızdadır, yəni balaca uşaqlar var ki, yanlarından keçə bilmir, yolunu dəyişirlər, elə qadınların üstünə də hücum çəkiblər. Son illər Quba rayon mərkəzi xəstəxanasına it dişləməsi ilə edilən müraciətlərin sayında da artım müşahidə edilir. Belə ki, tibb müəssisəsinə 2020-ci ildə 695, cari ilin yanvar ayı ərzində isə 63 it dişləməsi ilə bağlı müraciət edilib. Koronavirus pandemiyasından sonra demək olar ki, bir epidemiya halını alıb, xüsus bu it dişləmələri ilə, ümumiyyətlə küçə heyvanlarının dişləməsi ilə bağlı vətəndaşların müraciəti böyük təhlükədir. Quduzluq çox ağır bir xəstəlikdir. Allah göstərməsin, indi hər hansı bir vətəndaşımıza yoluxmasın. İndi müraciət edənlər də hamısını tədbirimizi görmüşük. Vaksinlə təmin olunublar, yəni vaxtaşır ola bilirsiniz ki, 5 dəfə vaksin vurulmalıdır. Onu təmin eləmişik, yerinə yetirmişik. Amma olmasaydı daha yaxşı olardı, əlbəttə ki, biz də başqa problemlərlə məşğul olardıq. Rayonda sahibsiz itlərlə bağlı problemin ciddiliyi nəzərə alınaraq sığınacaq yaradılması qərarı alınıb. Artıq bu istiqamətdə işlərə start verilib. Tezliklə bu ərazidə sahibsiz itlər üçün sığınacaq yaradılacaq. Hazırda ərazidə tikinti işlərinə başlanılıb. Vətəndaşlarımızın çox sayılı müraciətlərini və narahatlıqlarını nəzərə alaraq rayon icra hökumətinin başçısı hörmətli Ziyəddin müəllim Əliyevin təşəbbüsü və Quba bələdiyyəsinin dəstəyi ilə artıq rayonumuzda sahibsiz itlərlə bağlı problemlərin aradan qaldırılması, onların zərərsizləşdirilməsi ilə bağlı lazımi tədbirlərə başlayıb və gördüyümüz bu məkan artıq məhz bu məqsəd üçün nəzərdə tutulub. Burada artıq müvafiq avadanlıqların quraşdırılması və digər işlərə başlanmışdır. Deməli, sahibsiz itlər müvafiq prosedur qaydalara uyğun olaraq tutulub gətiriləcək məhz bu məkana. Burada da müvafiq qaydalar çərçivəsində onların zərərsizləşdirilməsi işləri, eyni zamanda burada saxlanması işləri gedəcək ki, məhz bu ərazidə həmin sahibsiz itlər qalacaqlar. Onların deməli, burada qalması, qidalanması ilə bağlı da lazım bir tədbirlər görülür ki, kənara həmin sahibsiz itlər çıxıb əhali üçün narahatçılıqlar doğurmasın. Ümid edirik ki, tezliklə sahibsiz itlərlə bağlı təhlükə tamamilə aradan qalxacaq. Bununla da sakinlər şəhər ərazisində rahat şəkildə hərəkət edəcəklər.